Her seher yağıp göydən yerə yağış tək ümid gilə-gilə kim bilir kimin taleyinə məhəbbət möhrünü vuracaq yenə dans la joie s'envoleront au ciel ceux qui s'enivrent de cet espoir avec les yeux gorgés d'amour et les cœurs prêts à s'épanouir Koy yaksın ümit yağışı taleyle Alo. Hələ indi girdim qapıdan. Yox, normal. Şurada... Hə. Siz çatırsınız? Gəlirəm, nə olub, yaxşı. Siz gedin ora, gəlirəm, çatıram. Yaxşı. Azından öyrəm, mən yesəm yaxşı ötəkdir. Gəlir yədən, Al, bu nə qoydu oldu? Normaldır. Çımar da otur, uşaqlar. Otur. Benim qarşı yandım. Ne? Gəl. Ben şöyle yer ötersen ne var ne yok. Ne olur böyle gelen kimi yemeyi zor. Ne olur? Başlayın. Ya buna demiş ki evi ta. Evi tabadır. Ve gelip görürüm evi. Yok yakışırım size. Uzuz en uzuz oldu da. Ha sen nasıl olur? Ev ne de ya ev ne de. Gözsün görev. Vay. Çok. Ne tersen işler ne tersen. Biraz yatsın onun başına. Götür, ne soğuk Neyin? Azgarda pivet çeller, sen de öldürmüşsün. Başlayın. Vurmamış süre buna bak. Diyersen Fransa deneyim ya. Gel. Davay gel. Ben boğazımı yaşlamı alıyorum sonra. Çöpü içirəm ya, bu nedir ha? O nedir olup her bir kesin arzusu? Görmeye gözlerle veren nurlusu. Hayatın ömre bir ciddi mevzusu. Kocalır özü olmayır koca Açıklaması olmayan bir tapmaca Buldur Bal olan dilleri danıştıran Buldur Karabalığı abadlaştıran Buldur Küsenleri barıştıran Buldur Buldur Neyse Buldur kimdeki Buldur vardasa Buldur odaki Buldur kefedi Buldur kimdeki Buldur yoksa Hiç fark etmiyor Ah
gözlerimle gördüm. Şu an bu kimdi? Adamdı. Kış yoksuna giden aya daha çok okşuyor. Bu kimdi? Siz kişileri bununla vurmak lazım değil. Kaş bu popkornun yerine taş olaydı, taş. Belki bu taşlar sizi ayıldardı. Siz kimsiz? Ben? Biz bizi. Cüt görürsen beni. Akşam vurmuşsan he. Hele dayılmamsan. Ben tek emeği burada. Başa düşmüyorum. Biz bu kadar niye sen mi danışırız? Biz niye bu kadar samimi danışırız? Ben bileyim. Beğenmişsen kalma burada. Çık git. Demeli siz de gelmişsiniz kiraya. Bala, burada gözüne görünen ne diye bilmirəm. Ama ben he, kirada kalırım. Adın nedir? Adım Mübariz. Mənə də Nika deyirlər. Nika xanım. Prosta Nika. Olsun, prosta Nika. Başa düşmədim. Necə bir kirayədə? Ürəyim istəyir, gəlib qalıram. Sənə nə var? Söz soruşursam. Bəs sən kimsən? Niyə bura gəlmişsən mənim kirayəmə? Mən də sən kimi biri bəndə. Mən kinematografçıyam. Fransaya getmişdim. Daha doğrusu desəm, ssenarilərlə məşğulam. Ssenari yazıram. Elə oldu ki, festivala düşdü və Marselə çağırdılar. Getdim, yəni mükafatımı, qonorarımı aldım, gəldim. Hə, lap yaxşı. Bəs atan anan hardadır? Atam, anam... Mən gedəndən sonra, daha doğrusu məni Marselə çağırandan sonra atam, anam qayıtdılar rayondakı evimizə. Niyə getmədin bəs evinizə? Gedəcəm, amma gərək Bakıda qalım, öz işlərimi qurum, həll edeyim. Sonra bir-iki günlük gedərəm. Bu kirayə evi də elə dostum vardı, Elvin. Ona tapışırmışdım. O da tapdı da, yarıddı da.
Bu ne dalga getirmişsin? Bu ərzaqlardır. Yani bu kadar bekarsan? Hadi acından ölməliyəm. Yemek pişirmeye de vaxt sərf eləyəsən? Başa düşmürəm. Ben... Sən de göy yemeyəcəksən de. Niye yemirəm? Yiyəcəm, zakaz. Lahmacun, pizza, döner. Neyse. Ben özüm bilərsən. Mən özüm pişirib yerim. Ben özüm bak. Buna bak. Ah sen ne inirsen burada? Ne dəxli var isə? Nədir nə olub aşbaz oğlan? Pişirənmədin? Qaz gəlmir. Amma mən burada qazı hiss eləyirəm. Yaxşı, yaxşı. Mən doydum. Al bunu da sən ye. Apar o yana, lazım deyil. Yox, ey yox, yersən. Eybi yoxdur. Mən qaçdım, geçkirəm. Bu özün yersen elə. Qəhrəmanımız ayılıb. Ay qız, senaryo hanı mənim? Mən nə bilmək sənin senaryonu? Necə nə bilim, sən bu evdə yaşamırsan? Nə qışqırırsan üstümə, bilmirəm senaryonu. Hara geçsin axı mənim senaryo? Özü də bura bax. Qonşular deyir bu evə adamzad gəlir, hə? Nə məsələdir? Özümü yumuşdur, adam kimi apar, başa düşür. Mənim xəbərim yoxdur, heç nədən xəbərim yoxdur. Hanı mənim senaryo? Mən nə bilmək sən zirziblin hanı? Nə deyirsən sən? Yaxşı. Yaxşı. Bu evdə ya mən qalacağım ya da sən. Bəlkə şikolat deyim, mürəbbəzat. Nə gətirsin də, nə deyim? Nə olub sənə? Əşib,
Mən o hayındayam indi. Nə oldu be? Necə nə oldu? Durduğu yerdə necə içsin deyə başa düşmürəm. Əlimdə onlar idi. Niqalacam belə bax. Əşi, mənə bax. Bəlkə evə yaxşı baxmısan yoxsa yox. Bəlkə evdə qoymusan o şkafı zada açsın. Evdə, evdən də. A, bütün ümidlərim o idi. Mən illərim gedib onu yazmağa həmin. Sən belə danışırsan. Bir yerə yenə göstərirdin. Sən də getdin özlə bir sənət seçdin də. A kişi, özün də bilirsən ki, sənin seçdiyin sənətdə indiki zamanında pul yoxdur. Heç kim o sənətə önəm vermir. Gedib bir yaxşı bir iş tapardın da. Bu nədir? Yazıram, yazıram. Nədir bu? Nədir? Qazanırsan nəsə? Əşi, nəyəsə? Düzələnmirsən, həqiqətən düzələnmirsən. Yo, elə o götürür. O götürür. Ondan başqa kim götürəcək? Yo. Sən get birinci ev axtar. Sakitəş. Get evə birinci. Baxdım da, mən sumkalara baxmışam biri. Yox, şkafa baxmışam. Alınmıyor, yo, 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 yo. 100% içirli yoxdur. Onda yaxşısı mən evin yarısını çağırım. Sən get Elvinə deyim, evi kimdən alıb tapıb. Elvinə deyim, evin yarısını da götürsün, çıxsın gəlsin. Sana başqa problem açarsın. Elvinə deyim, o qız götürüb də mən sənə deyirəm. Sən o qızla danışmısan ha? O mənə vabşı cavab vermir. Niyə o evdədir, heç onu da mənə demir. O qəribə adamdır. Yo, evin yəsi gəlsin, çıxsın, belə olmaz axı. Necə yəni, adam qalır burada, mənə deyir ki, yo, çıx, get burdan, ay, nə bilim, özüm bilərəm, necə istəyərəm, qalaram. Belə şey olur. Həmid, bu harda görülüb, belə? Qoy, evin yəsin, evin yəsini də götürsün, gəlsin. Amma mən bu məsələni belə, necə böyütmüm, mən illərimi sərf eləmişəm, bu senariyə. Nə danışırsan sən? Aşı düşürəm, mübariz, bə bilirsən nədir? Bilirsən necədir, Nika? Mən bu məsələni tək başına həll eləyə bilmərəm. Bunun üçün mənə vaxt lazımdır. Yaxşı. Gələcəm də ayana, gələcəm də. Görüm, bir iki gün Bakıda işlərmi. Görüm, mən gəlmək istəmirəm. Yo, yo, nə toy? Toy nədir? Başa düşmürəm. Bura bax, nə? Mən toy zad bilmirəm. Mənə nə daxili atam ki, mənə söz verir? Mənim xəbərim yoxdur. Lapı Əhməd Ardadı filminə döndərdiz bunu. Mən heç kimi tanımıram, evlənən də deyiləm. Elə belə edirsiniz, elə buradan birbaşa qayıdacam Fransaya. Güzel kötük, sızıldama, köyneme, ne baltalar ne bıçaklar kalacak, ucalıdan yıkılsan da gelmeme.
Alo. Alo. Salam, Mübariz bəydi? Bəli, bəli. Sizi rejissor Ələkbər narahat edir. Necə? Sabah sizi saat 10'da Sinema 85 studiyasında gözləyirik. Başa düşmədim. Nika xanım mən evinə çağırtırmışdı da. Mən də gəldim, sizin ssenarilərinizə baxdım. Nika xanıma dedim ki, qoy bunları götürüm. Baş prodüserlə də məsləhət edim. Oldu, yaxşı. Təbrik edirəm, Mübariz bəy. Yeni işin uğurlu olsun. Mən özüm də aktrisəyəm. Teatrlarda çalışıram. Belə seriallarda da çəkilirəm. Lazım olsa əlaqə saxla. Qoy yaxsın ümid yağışı Taneylər naxışı Sevgiyə boyansın dünya Düşsün mənim də payıma Bu yağışdan bir çatamla Koşulup ümidlere uçacak sevinçten kimse göylere belki de doğum gözlerine süzüler sevgi yüreğlere doyak seni ver yağışa Koy yat senemi yağışa